Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Mingəçevir şəhər Qres qəsəbəsində çox təcili, əlyandı satılan bir torpaq sahəsinin çəkilişinə gəlmişik. Torpağımız 4 sotdur, kupcalı, çıxarışdı, tex pasportdur. Görürsüz, Qresin durbaları da görsənir. Qədroğlu bazasına tanıyan bilir. Mingəçevirdə Qres qəsəbəsində Qədroğlu bazasına çox yaxın ərazidədir. Asfaltla buranın arası 400-500 metr məsafədədir. Fikir verirsinizsə, internet xətti var, qazı, suyu, işığı, bir dənə asfaltı buranın yoxdur. Burada asfaltlanacaq. Görürsüz, hər tərəf yaşayış sahəsidir. Sağ, sol ərazini tanıyan indi çox gözəl bildi buranı. Torpaq sahəmiz bax burdan 4 sot. Qarşı yoldur, düz ora qədər qarşımdadır torpaq sahəsi. Eni 15 metrdir, digər ölçüsü də uzunluğuna düşür. Ümumi 4 sot 15 metr enində torpaq sahəsidir. Çıxarışlı, kupcalı, təcili olaraq satılır. Qiymət 8000 manatdır. Bu da son deyil, endirimdə olacaq. Real alıcılar üçün endirimdə olacaq.